Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirik ve rəylərdə öz fikirlərinizi bildirmenizi unutmayın. Qubada ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Azxəbər.com APS-dən xəbər verir ki, hadisə rayonun Susar kənd ərazisində qeydə alınıb. Vaz 21015 markalı minik avtomobilinin maniyyə çırpılması nəticəsində sürücü Elşən Qasımov ölüb. Avtomobildə olan sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Qeyd edək ki, qəzada dünyasını dəyişən Elşən Qasımov Quba Xaçmaz Regional Təhsil İdarəsinin Quba rayonu üzrə təhsil sektoruna əməkdaşıdır. Faktla bağlı araşdırma davam etdirilir.